Salam, müzakirə saatində hər birinizi xoş gördük. Bugünkü qonağım Basta.info.com saytının baş redaktoru Mustafa Hacıbəylidir. Mustafa bəy, xoş gördük. Salam əleyküm. Keçən gün mətbuat günü qeyd olundu. Sizcə Azərbaycanda mətbuat günü necə qeyd olunur? Azərbaycanda mətbuat çox ağır durumdadır və mətbuat gününün qeyd olunması elə bir vəziyyət yaradıb ki, əslində azad söz uğrunda, azad media uğrunda, əqidəsinə, amalına sadiq qalan insanlar demək olar ki, bu bayramı qeyd eləyə bilmirlər. Hakimiyyət deməli, ancaq yandaş medianı təbrik eləyir, yandaş mediaya tort göndərir. Yandaş media nümayəndələri üçün yəqin ki, bu bayramdır, amma Azərbaycanda azad söz çox ağır durumdadır. Mən özüm şəxsən mətbuat gününü elə evdə keçirdim, bazar günü idi, yaxın dostların təbriklərini aldım və salam. Sizə qarşı olan təzyiqlər sizcə nə ilə əlaqədar? Dəfələrlə sizi prokurorluğa çağırıb, dindiriblər. Sizdən nə istəyirlər konkret? Hakimiyyət çox narahat olub. Bu, hakimiyyətin sifarişi ilə olan bir məsələdir. Mənim prokurorluğa çağırılmağım da, mənə qarşı, pasta saytına qarşı qaldırılan cinayət işi də. Hakimiyyət hesab eləyir ki, bu Gəncə hadisələrində əhalinin deməli, nümayiş elətdirdiyi mövqeyini bir neçə sayt həll eləyib. Onlar elə bilirlər ki, məhz bir neçə saytın, o cümlədən basta.info.com saytının təbliğatı nəticəsində əhali Yunus Səfərovu, Gəncə icra başçısına bilirsiniz ki, suyu qəst eləyən şəxs, onlar elə hesab eləyirlər ki, onun cəmiyyət tərəfindən qəhrəman kimi qəbul olunmasının səbəbkarı bu bir neçə saytdır. Hakimiyyətdəkilər elə hesab eləyirlər ki, əhalinin Elmar Vəliyevə qarşı qəzəbli olmasının, Elmar Vəliyevə əleyhinə yazılar yazmasının, onun əleyhinə düşünməsinin səbəbkarı bu bir neçə saytdır. Bu hakimiyyət uzun müddət bu medianı ələ almaq siyasəti yürüdüb. Azərbaycanda televiziyaların hamısı hakimiyyətin birbaşa nəzarəti altındadır. Mətbuat orqanlarının da, media orqanlarının da, qazetlərin də demək olar ki, hamısı hakimiyyətin tam nəzarəti altındadır. Onlara mənzil verirlər, onlara ildə iki dəfə böyük məbləğdə pullar verilir dövlət büdcəsindən. Onları maliyyələşdirirlər, bəziləri konvert alırlar hakimiyyətdən aybay. Amma hakimiyyətin media siyasəti iflasa uğrayıbdır. Əgər hakimiyyət hesab eləyirsə ki, əhalinin ictimai rəyini, Azərbaycanda olan baş verən hadisələrə ictimai rəyi, bu bir neçə sayt, o cümlədən basta.info.com saytı müəyyən eləyir. O deməkdir ki, hakimiyyət özü də görür ki, hakimiyyətin media siyasəti iflasa uğrayıb. Sizin saytınızda bu Gəncə hadisələri ilə bağlı hər hansı bir çağırış əhəmiyyətli bir məqalə yoxdur. Biz müşahidə eləmirik bunu. Sizcə bunun sizlə nə ilə əlaqələndirib, nəyə əsas tutub sizi belə ittiham edirlər? Deməli, məlum olduğu kimi prokurorluq 4 saytın adını çəkərək bir mətbuat açıqlaması yaymışdı. Orada bizi bilərəkdən yalan məlumat verməkdə, ictimai rəyi çaşdırmaqda günahlandırırdılar. Konkret olaraq Basta saytına qarşı ayrıca bir cinayət işi qaldırılıb. Yəni o sənədi mənə göstərdilər, amma vermədilər. Cinayət işi 313-cü maddə ilə qaldırılıb. Bu maddə cinayət məcəlləsində vəzifə saxtakarlığı, yəni bilərəkdən media resursuna yalan məlumatın yerləşdirilməsi. Yəni bizi bilərəkdən yalan məlumat yerləşdirməkdə ittiham eləyiblər. Konkret 3 məqalə qoyublar ortaya. O üç məqalənin biri, deməli, Mingəçevir hadisələrindən sonra baş verən həbslər haqqındadır. Yazının başlığı belədir ki, Mingəçevirdə qəza baş versə də, represiya maşını dayanmayıb, iki AXCP üzvü həbs edildi. Məsələn, bu ilə bağlı mənə sual veriblər ki, bu məlumatı necə yoxlamışsınız, haradan yoxlamışsınız? Mən də bildirmişəm ki, mən bu məlumatı AXCP-nin üzvlərindən yoxlamışam və hətta həmin o həbs olunan AXCP üzvləri bu ilə bağlı apellyasiya şikayəti veriblər, onlara qarşı olan ittihamın əsassız olduğunu hesab edirlər. Digər iki yazı isə Turan İnformasiya Agentliyinin, Turan Analitika Xidmətinin yazılarıdır. Həmin yazılarda da heç bir çağırış yoxdur.
O yazıların biri Elmar Vəliyevin yıxılması yazısıdır. Həmin yazı bir neçə saytda dərc olunub, tək pasta saytında yox. Digər yazı da azərbaycanlılar deməli özlərinin ictimai müqavimət modelini tapıblar yazısıdır. Həmin yazıda sırf analitik bir məqalədir. Orada mülahizələr yer alıb, biz də onu subyektiv şərh deməli rubrikası altında dərc eləmişik. Heç bir çağırış yoxdur, heç bir qanunsuzluq yoxdur. Orada əksinə bu insanların dinc mitinglərə meylləndirilməsi və siz belə bir rəy var ki əhali hansısa terrorçunu qəhrəman eləməkdənsə, tutaq ki, icazəli dinc mitingə getməlidir. Yəni bu yazının məğzi budur. Yəni bizə qarşı ilkin olaraq deməli qaldırdıqları cinayət işində əsas kimi bu 3 məqaləni götürüblər. Bu 3 məqaləyə görə cinayət işi qaldırıldığını bildiriblər və mənə qarşı da deməli şahid qismində hələ ki suallar veriblər. Amma bu sualların verilməsi, bu prosesin uzanması onu göstərir ki məqsəd bu deyil. Məqsəd həm də bastanı susturmaqdır, məqsəd məni işdən ayırmaqdır, mənə təzyiq etməkdir. Eyni zamanda bastanın əməkdaşlarına qarşı da bilirsiniz ki, onları da dəvət elədilər, çağırdılar. Tamamilə əsassız bir cinayət işidir. Biz heç vaxt yoxlanmayan məlumatı dərc eləməmişik, biz heç vaxt mənbə göstərmədən məlumat dərc eləməmişik və biz heç vaxt təqzib olunan bir məlumat dərc eləməmişik. Tamamilə əsassız bir məsələdir. Bu, söz azadlığına qarşı baskıların növbəti addımıdır. Bu, sadaladığınız da son hadisələrlə bağlı həmin anda bir-birinə zidd olan məlumatlar ötürüldü mətbuatə. Sizcə bu hadisələrdə mətbuat necə davranmalı idi, nə addım atmalı idi və ümumiyyətlə bu informasiya blokadası şəraitinin yaradılmasında məqsəd nədir? Burada həqiqətən siz dediyiniz kimi bir-birinə zidd məlumatlar yayıldı. Məsələn, Mingəçevir hadisəsi ilə bağlı da bir-birinə zidd məlumatlar yayılmışdı. Mingəçevir hadisəsi ilə bağlı Fövqəladə Hallar Nazirliyinə istinadən yayılan ilkin məlumatda qeyd edilirdi ki, Sumqayıtda yanğın olub, yanğın söndürülüb, soyutma işləri aparılır və elektrik enerjisinin verilməsi mərhələ-mərhələ bərpa ediləcək. Yəni, birinci məlumatda yanğın söhbəti vardı. Bundan sonra Azər Enerji məlumat yaydı və onlar bildirdilər ki açılma olub. Yəni söhbət avtomatın rubelnikin atmasından gedirdi, yəni yanğından getmirdi. Həqiqətən də sonrakı günlərdə biz gördük ki, əgər yanğın olmuş olsaydı, o yanğının görüntüləri ilk gündən göstərilərdi, ora jurnalistlər gedərdi, nə yanıbdı, necə yanıbdı, o barədə təfsilat verilərdi. Amma biz 3 gün sonra baş verən ikinci dəfə qəza yanğını nəzərə almasaq, ilkin baş verən hadisə ilə bağlı heç bir yanğın olmadığının şahidi olduq və məlum oldu ki, Fövqəladə Hallar Nazirliyinin məlumatı ilə Azər Enerjinin məlumatları bir-birinə ziddiyyət təşkil edib. Eyni məsələ Gəncə hadisələrində də oldu. Gəncədə sui-qəsd olub, icra başçısına qarşı güllə atılıb. Yəni, bu çox ciddi bir hadisədir. İstər-istəməz ictimai maraq buna güclüdür və istənilən mətbuat orqanı bu məsələdə hökumətin də mövqeyini, digər mövqeləri də işıqlandırmalıdır. Həmin qaydada basta saytı da hökumətin də mövqeyini və digər mövqeləri də işıqlandırıb. Hökumətin mövqeyi özü 3 dəfə dəyişib bu məsələdə. Necə dəyişib? Məsələn, Əli Həsənov, prezidentin ictimai siyasi məsələlər üzrə müavini köməkçisi, açıqca demişdi ki, bu sırf kriminal hadisədir. Sonra deyildi ki, bu kriminal hadisə deyil, bunun arxasında ciddi güclər durur. Hətta bir də açıqlama verildi ki, bizdə olan bilgilərə görə əvvəl biz elə bilmişik ki, bu kriminal hadisədir, sonradan bilmişik ki, bunun arxasında ciddi qüvvələr durur və bu terrordur. Yəni, görürsünüz, hədəfdə mediadır, amma dövlətdə çox böyük vəzifə tutan şəxs belə bu məsələdə yəni özü etiraf edir ki, əvvəl məndə bilgi səhv olub. Yaxşı, əgər dövlətdə yüksək vəzifə tutan, xüsusən də bu həm media sahəsində, həm də inzibati resurslarla ən çox məlumat almaq imkanına malik olan adam səhv məlumat yayırsa, burada media nə eləməlidir, burada jurnalistlər nə eləməlidir? Yəni, belə bir vəziyyətdir. Heç bir çağırış olmayıb, bizim tərəfimizdən hər hansı bir qanunsuzluq olmayıb.
Sadəcə mən belə başa düşürəm ki, həm Bastanın artan tirajı qarşısında onu susturmaq, həm də məni işdən yayındırmaq üçün bu Bastaya qarşı təzyiqlərdir. Bayaq dedim ki, bir çox deməli bir neçə saytda bunlar dərc olunubdu həmin yazılar, amma o saytların bəzilərinin rəhbərləri Azərbaycanda yoxdular, xaricdədirlər. Hakimiyyətin onlara əli çatmır. Burada Mustafa Hacı bəyli əllərinin altındadır. Bilirsiniz ki, keçən ildə məni 2 dəfə prokurorluğa çağırıblar. Yeri gəlmişkən mənə indi o vaxt çağırılandan əvvəl yazılan yazılara görə də suallar verilib. Məsələn, Əfqan Muxtarlığı ilə bağlı yenə məni indi istintaqa cəlb eləyirlər. Əfqan Muxtarlığı ilə bağlı yazılan yazılara görə suallar verilir. Bu xəyanətdə suçlanan hərbiçilərin deməli xəyanətdə suçlanan hərbiçilərlə bağlı Bastada dərc olunan yazılarla bağlı suallar verilir. Halbuki bu suallar mənə verilib, mən o vaxt hər tərəfli onun cavabını vermişəm. Belə görünür ki, bu məsələni dərinləşdirmək istəyirlər. Yəni ciddi bir təzyiqdir mənə qarşı. Məni ilk baxışdan şahid kimi cəlb eləyiblər, amma mənim telefonumu götürüblər, mənim kompüterimi götürüblər, onları ekspertizaya göndərdiklərini bildirirlər. Yəni bu şahidlə bu cür davranılmır. Yəni bilirsiniz ki, məni bir gün 11 saat hətta saxladılar prokurorluqda. Sonrakı dəfələrdə də hər dəfə belə çağırışlar, o çağırışlarda da bir təzyiq var, yəni o şəkildə çağırırlar ki, sanki yerə bugün həbs oluna bilərsən. Məsələn, məndən zarafatla soruşurlar ki, diş fırçanızı götürmüsünüzmü? Yəni belə-belə təzyiqlər var. Yəni mən ümumiyyətlə təzyiqdən çəkinən adam deyiləm. Yəni mən həyatımın özü xalturadır. Mən Qarabağda vuruşmuşam, erməni mühasirəsində olmuşam. Amma adamı yandıran bu hörmətsiz münasibətdir. Adamı yandıran bunların qanunsuz hərəkətləridir. Məni şahid kimi tutaq ki, adicə bildiriş vasitəsilə də çağıra bilərdilər, amma mənim evimə polis göndərirlər. Mənim evimə polis göndərirlər və 5 dəqiqədən sonra onlar qərargahın qabağına gəlib məni qərargahın qabağından polislə aparırlar. Şahid kimi dindirilən adamı polislə aparmaq nə deməkdir? Əgər siz qanunçuluğun keşiyindəsizsə, siz özünüz qanuna əməl eləməlisiniz. Dövlət məmurları özləri qanunu pozurlar. Şəxsən mənim istintaqa cəlb olunmağım birinci günündən bu günə qədər onlarla qanun pozulub. Pozublar, amma məndən qanun tələb eləyirlər. Halbuki mən qanunu pozmamışam və bugünə qədər də elədikləri, apardıqları axtarışmalarda hər hansı bir qanun pozuntusuna yəni axtarıblar, tapmayıblar. Azərbaycanda saytların bloklanması tez-tez müşahidə olunan bir haldır. Sizin də saytınız bloklanıb. Bəli. Saytın bundan sonraki fəaliyyəti necə olacaq? Deməli, dediyim kimi, saytların bloklanması hakimiyyətin media siyasətinin iflasa uğramasının göstəricisidir. Televiziyalar əlinizdə, qazetlər əlinizdə, onların hamısının saytları da var. Çox nəhəng bir şəbəkəyə malik olan agentlikləri var hakimiyyətin. Amma onlar görür ki, əhali televiziyaya inanmır, qazetə inanmır. Əhali həmin o qazetlərə inanmır, əhali hakimiyyətinin təsiri altında olan agentliklərə inanmır. Deməli, bu saytlar sözün düzünü deyir ki, əhali bu az sayılı bir neçə sayt var. Yəni, Azərbaycanda müstəqil şəkildə fəaliyyət göstərən və hər tərəfli informasiya açıqlayan bir neçə sayt var. Və hakimiyyət etiraf eləmiş olur ki, o bir neçə, o imkansız, məsələn, Basta saytının büdcəsi sıfırdır. Sıfır büdcəsi olan Basta saytı, İctimai rəyi hakimiyyətin istəmədiyi yöndə apara bilməzdi. Bu yalnız onun nəticəsidir ki, ki biz düzünü yazırıq və əhali yalan sözə yox, düz sözə inanır. Nə eləyəcəyik? Hələ ki o məşhur misalda deyilən kimi başımız şirin ağzındadır. Bu çalışırıq bu vəziyyəti hələ görək ki hara gedir. Məni hər gün çağıra bilirlər, bilərlər. Mənə axırıncı dəfə də buraxılanda deyiblər ki, telefonu var, açıq qoy, özündə yaxınlıqda ol. Hər gün məni çağıra bilərlər. Mən bu dəqiqə deməli o Bastanın fəaliyyətini bərpa eləmək imkanında sadəcə deyiləm. Bir müddət sayta fasilə vermişik ki, görək bunun sonrası hara gedəcək. Eyni zamanda biz bu ilə bağlı şikayət hazırlayırıq, vəkil şikayət hazırlayır. Basta saytının bloklanması tamamilə qanunsuzdur. Hər hansı bir kriminal Basta saytında olmayıbdır. Üstəlik bağlanmanın öz proseduru belə qanunsuzdur. Məsələn, başqa saytları, heç olmasa bəzi saytları məhkəmə qərarı ilə bloklayıblar. Bizdə heç məhkəmə qərarı da yoxdur. Prokurorluğun bir göstərişi ilə Rabitə və Texnologiya Nazirliyi bizim saytımızı bağlamaq hüququna malik deyil.
onların o bağlanması faktiki xaker hücumu kimi bir şeydir. Dövlət səviyyətində həyata keçirilən xaker hücumu kimi bir şeydir. Çünki heç bir rəsmi məhkəmə qərarı olmayıb. Bu ilə bağlı şikayət verəcəyik bu günlərdə. Ustad, aladığınız xəbərdarlıqlar sizin həbsinizə hazırlıq gedir. Nə məqsəd daşıyırdınız? Deməli, məqsəd məni susturmaqdır. Məqsəd Bastanı susturmaqdır. Məqsəd düz sözün yayılmasının, həqiqətin yayılmasının qarşısını almaqdır. Hamısının bir məqsədi var. Bu məqsəd çatmaq istiqamətində hara qədər dərinə gedəcəklər, mən bunu deyə bilmərəm. Həbs təhlükəsi var, mən amma ümid eləyirəm, arzu eləyirəm ki, bu həbsə gedib çıxmasın. Son günlər ən çox müzakirə olunan xəbərlərdən biri də erməni qızı Zaranın Azərbaycana konsert verməsi üçün gəlməsidir. Siz bir jurnalist olaraq buna münasibətiniz necədir? Deməli, dərinə gedəndə bir intellektual düşünsək, təbii ki, burada problem axtarmamaq olar. Ki, deyərik ki, bu müğənnidir, erməni olmağın nə dəxli var, gəlsin, oxusun. Amma vəziyyət biraz başqadır axı Azərbaycanda. Əgər Azərbaycanda bütün azadlıqlar təmin edilsəydi, erməni qızının gəlib Bakıda oxumağını da mən normal qarşılayardım. Amma bunu qarşılamaq mümkün deyil. Qarabağ Azadlıq Təşkilatı mitinq keçirtmək istəyir. Aprelin 12-sində mitinq üçün müraciət ediblər, hakimiyyət onlara icazə verməyib. Axırıncı dəfə dünən, mayın 21-də, İsra gün. Mayın 21-də mitinq keçirtmək üçün müraciət ediblər, hakimiyyət onlara icazə verməyib. Qarabağ Azadlıq Təşkilatına mitinq keçirtməyə icazə vermirsən, amma erməni Zaranın Respublika Sarayında konsert verməsinə icazə verirsən. Bu məntiqsizdir, bu vətənpərvərlikdən uzaqdır, bu dövlətçilikdən uzaqdır, bu qanundan uzaqdır. Yəni, belə şey olmaz. Və ətraflı cavablarınızı görə sizə təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm mən də. Bugünlük bu qədər. Xatırladım ki, qonağım Basta.info.com saytının baş redaktoru Mustafa Hacıbəyli idi. Sağ olun, salamat qalın. Sağ olun.